dersiniz başka derslerden farklanır. Ona göre de bugün bizi dinlemeye gelen konaklarımız var. Şaka değil, bize konak gelenler. Senin bize konak gelenler. Değiliz. Aynı takım görsenin başına da oynatacağız. Geri kişi giyin. Oh!
Benim işlerimde hele de ayı var. Olabilmez. Bu heyvan gelmedi. Ay Sönüm Bey, bu ki el ayısıdır. Burnunda da zincir yeri var. Gör musun? Belki de babaklar el ayısı olur. İndi ben çıkarsın, onun ersini soy. Babam becerenlere,
Ağa baxan adama bağban deyirlər. Bəli, Hüseynqulu ağa idi. Onun bir bağban vardı. Belə o vaxt ağaların böyle bəylərin böyük bağ sahələri olardı, böyük torpaq sahələri olardı. Onlara da baxmağa bağban lazım idi. Bir baba da Hüseynqulu ağanın bağbanıydı. Ama o qara köpək də kimin iti idi? Bir bağbanıydı. Getdi mağaradan yaxşı aldır, qaraca qızını tapdı, çıxartdı. Sonra nə oldu? Hə? Sonra nə oldu? İman dur de görüm. Şey, Hüseyin'in ağanın evinde konaklık var idi. Yok, ona tanımıyor. Sonra ne oldu? Ha? Ne oldu? Tatlı içti. Ben ne çok telefonu getirdi. Hüseyin kulağa dedi ki benim evimde konaklık olanda bugün getirelim. Neksedim benim konaklarımı eğlendir. Aferin, eğlendir. Demek eser yadırdadır. İndi gelin göreyim. Karaca kızın sonraki talihi nece oldu? Onun başına ne oyun, ne iş geldi? Bəli, Hüseyin qulağa götürdü, gətirdi, qaraca qızı verdi bir babaya. Yaxşı, başlayaq. Dərs oxuyalım. Yerdə baxın, dərsi izləyəyin. Qaraca qız. Aha, bir baba Hüseyin qulağının babanı idi. Onun qaraca qız adında bir köməkçisi var idi. Bu qızı Hüseyin qulağa beşdən tapmışdı. Aha. Onu aynın əvdən xilas edib evinə gətirmişdi. Qara yalnız olduğundan bu qız cığazı han belə çağırırdı. Niye de, bak, niye qara yalnız oldu onunla qaraca qız deyirlər? Kim qoymuşdu o adı ona? Kim qoymuşdu adı? Anası. Ha. Onu əzizləmək için ona qaraca qız qoymuşdular. Əzizlədi da yazıdan çıxmışdı. Əslində onun əsl adı neydi? Tutu idi. Bəli, onun əsl adı əslində tutu idi. Sonra nə oldu? Yaxşı, davam elə görün Arzu. Anın əlinin evinə gətirmişdi. Qara yalnız olduğunu Kızlardan hem beni çağırdı. Bir baba, karıcı kızı öz babası kimi sevirdi. Bak orada da deyir ki, Piri baba karıcı kızı öz babası kimi sevirdi. O öz babası kimi sevirdi diyene necə başa düşürsün? O ifadeyi necə başa düşürsün? Necə öz babası kimi, necə, bak ben başa salın diyorum, necə başa düşürsün? Zeynep necə başa düşürsün? Ona kalbimle yanaşırdı, yanaşmışırdı, onu əzizləyirdi. Aha, ona qulluq eləyirdi, qalbına yanaşırdı, onu əzizləyirdi. Bəli, yani özünün balası kimi sevirdi o ifadəsi. O deməkdir ki, insan öz balasına necə məhəbbət göstərsə də, biri kişi də qaraca qıza elə məhəbbətlə bağlıydı. Aha, davam elə Nihat. Qaraca qızla amca xanım təxminən bir yaşda idilər. Onlar dostlaşmışdılar. Saatlarca bir yerdə oynayır, deyib gülürdülər. Saxla. Yaxşı, deyir ki, qaraca qızla amca xanım dostlaşmış. Yaxşı qız bu amca qız kimi idi? O, Nihat düzdü, qaraca qız haqqında danışmadı. Amca qız hardan çıxdı? Kim idi amca qız? Kim idi? Səma, kim idi amca qız? Hüseynqulu və Pərcahan xanımın qızı. Hüseynqulu ağa və Pərcahan xanımın qızı idi, bəli. Aha, davam eləsin, Səma. Amma amcanın meşədə tapılmış bir qızla dostluq etməsi anası Pərcahan xanımın heç xoşuna gəlmədi. O da ki, qaraca qızla görüşməyə öz qızına qadağan etmişdi. Səma, amca... niyə, bax, niyə Pərcahan xanımın qaraca qızla, Nazda xanımın dostluq eləməsi xoşuna gəlmirdi ki? Niyə? Nə olardı ki? Dostluq eləmək olmazdı ki. Niyə? Hə? Rəhim, niyə? Çünki mənim amca qız var deyildi. Aha, bəli. Qaraca qız isə yoxsul idi. Ona görə də mənim anası Pərcahan xanımın xoşuna gəldi ki, bir qaraçı ilə oturub dursun. Aha, bir qaraçı ilə oturub dursun. Onların arasında nə fərqi var idi? Təbəqə fərqi var. Biri yoxsul təbəqəyə aid idi, biri isə zəngin təbəqəyə aid idi. O da xanım idi, istəmirdi ki, davam edin. Mehdi ağa da tanınmış ağa idi, o da özünə yaraşılmırdı ki, Mehdi ağanın nəvəsinə yaraşmaz ki, bir qaraçı ilə durub otursun onun nəvəsi. Aha, sonra kim davam, Erhan davam elə bana. Ancaq ağda gizlin də evdən çıxıb rəfiqəsi ilə görüşürdü. Qaraca qız ona rəqs etməyi öyrədirdi. Bir gün Hüseynqulu ağanın evində qonaqlıq var idi. Ona köyü göndərdi ki, gedib qaraca qızı çağırsın. Hə, saxla. Yaxşı, deyir o nöçəri göndərdi ki, gedib qaraca qızı. Uşaqlar, bəs nöçər kim idi? Kimə deyirdi nöçər? Hə? Nöçər kimlərə deyirdi? Kimə deyirdi Ramil nöçər? Bir dənə nöçələyə yandana nöçər deyirdi. Düz dedi. Ağalarım, ağalarım dedişlərinin dalınca gidənlərə. Başqa kimə lazım Ramilin sözünə? Kimə lazım? Keçmiş zamanlarda ağanın sözünə əminə eləyənə
ağalarını qarantör edən nökərlər. Hə, bəli, keçmiş zamanlarda ağaların özünə məxsus nökərlər var idi. O, onların hər bir işlərinə əməl edirdi, onların dedikləri ilə durub otururdu, onlar nə deyibsə onlara tabi olurdu. Və onlar onun əvəzində məvazib alırdılar. Ancaq bir qarın çörəyə belə insanlara nə deyiblər? Nökər deyiblər. Bəli, nökəri salır. Səhət tamam elə qızım. Deyir ki, qarada qız möhkəm soyuqlamışdı, qızdırma içində yanırdı. Necə, insan da möhkəm, soyuğun da möhkəm ola bilər. Nə görə bəs bu onu belə deyir? Məcazi mənalı işləyir. Aha, əslində nə deməkdir? Sözü qüvvətlənirsə, yəni o soyuğun kəskin şəklini ifadə edir ki, həqiqətən də soyuq olmuşdur. Qızdırma içində insan yana bilər qızdırma. Bəli, yana bilmər. Davam edək hikayəyə. Amma qarda qız nökəm soyuqlamışdı. Qızdırma içində yanır. Biri kişi nökərə dedi ki, qızcığazı bu vəziyyətdə rəqs edə bilməz. Nökər bu xəbəri gətirəndə Hüseynqulu ağa bərk qəzəbləndi. Tapşırdı ki, qaraca qızı xəstə-xəstə yatağından qaldırıb gətirsin. Bir baba yenə nə qədər dil töksdüsə xeyri olmadı. Qaraca qız məclisdə rəqs etməyə başlayınca qonaqların səsi xırp kəsildi. Deyir qonaqların səsi xırp kəsildi. Xırp nə idi Elxan? Xırp necə xırp kəsildi ki? Nəyə görə xırp kəsildi? Onlar xoşuna gəldi və hər kəsin səsi, hər kəs... Qaraca qız necə oynayırdı? Qəşəng oynadığı üçün o qədər gözəl oynayırdı ki, qonaqlar o qədər heyranlıqla baxırlar ki, xırp səsləri kəsirdi. Yəni, tamamilə sakitli oldu. Bəli, qınarda bax elə bala. Hamı heyranlıqla ona baxırdı. Rəqs bitəndən sonra qonaqlar onu yenidən oynamasını xahiş etdilər. Amma qaraca qızın daha təqəti qalmamışdı. Bu vaxt amca qarşı bir azdan amca qarşı. Amca qaraca qızda dincəlib amcaya qoşuldu. Yer və yerdən alqışlar qopdu. Pərizahan xanım qızını qolundan yapışıb acıqlanıb dedi. Sənə deməmişdim bir qaraca qızla görüşmə. Fuat davam elə. Kim icazə verir? Bunu sənə mən icazə verir. Dağlatınlar, Fuat davam edin. Mən icazə verirəm. Sözün nədir? Hüseynqulu ağa dilləndi. Qızın belə sözə rəqs etmək öyrənir. Bunu nə əksdir? Qonaqlar da ağanın sözünə qüvvət verdilər. Pərcanın xanım ərinə bir söz deyə bilməyə sustu. Ağzı ilə qarısı qız isə göz ucu bir-birinə baxıb xoşbəxtəsinə dönmüşsündür. Yaxşı, o niyə ağa zaman xanım ərinə bir söz deyə bilmədi ki, orada yerdən danışdır, əlinizi qaldırın. Niyə Elxan? Hüseynqulu ağanı pərtələmək istəyir. Səfər, digər ağaların yanında Fərsəmə düz dedi, Elxan düz dedi. Çünki o istəmədi ki, əri digər ağaların arasında fərq olur. Həm də ki, utanır. Utandı, aha. Yaxşı, uşaqlar, mən bizsə bir sözə deyim. Süleyman Sadə Axundov Qaraca qız əsərini 1912-ci ildə yazıb. Necənci ildə yazdı? 1912-ci ildə. Kim deyə? Qaraca qızla, bax, bizim Qaraca qızın əsərinin yazıldığı tarixlə, bizim tarix arasındakı fərq nə qədər? Kim gələr onu tapar? Orada bir, ondan dokuzun bir. Burada da biri vermişdir. Birdən birin çıxandı sıfır. Düz hesabladın. Neçə il deməli bu fərq var aramızda? 107. Yaxşı, bax bunu əsrdən hesablayanda necə əsr edir? Neçə əsr edir, tutunar? Bir əsr 7. Bir əsr. Bir əsrimiz neçə ildir? 107. Bəli, deməli qaraca qızla bizim aramız əsərin yazıldığı tarixlə, hal-hazırda yaşadığımız tarixin arasından bir əsr 7 il vaxt keçir. Bəli, bir əsr 7 il vaxt keçir. Yaxşı uşaqlar, dərsi oxuduq, dərsi başa düşdünüz da yəqin ki. İndi gəlin, qurup işlər verək.
Qorxu şimdən oldu. Tətbiq sorundan. Əsərdəki obrazların xarakter ziddiyyəti, gəlin görək, əsərdəki obrazların xarakter ziddiyyəti bizə nə öyrədir? Necə başa düşürsünüz? İndi onu iş verəcəm sizə, o işlər vasitəsilə işləyəsiniz, biləcək ki, siz necə anlamsınız dərsi. Valideynlə danışırıq. Var idi valideynləri, yoxsa o da yetim idi. Var idi. Nə yazarsan burada ora? Valideyni var idi. Aha, hər iki valideyni var idi. Aha. Qısa, qısa formada yazsın. Əlin çatan yerdən yazsın. Uşaqlar, gəlin. Burada valideyni sözün, rəhim düz yazdı. Hasilər, kim gələr o sərin düz yazdı? Kim gələr? Kim gələr? Çay qalın, çay qalın, çay. L-i olmalı idi, bəli, l-i. Sonra, yaxşı Qaraca qıza aid olan xüsusiyyətlərdən yaz, yazaraq. Eyni. Eyni, eyni, eyni. Aha. Sonra? Yoxsul idi. Yoxsul idi, aha. Yoxsul idi. Sonra, Səma gəl, sən yaz görüm qızım. Ağzı xanıma aid olanı. Ağa qızı. Ağa qızı, yəni zəngin idi, aha. Yaz, gəl, yaşı deyidilər. Aha. Mən sonra yazarım. Yazar, xanım. Hər kisi rəqs edirdilər. Gözəl rəqs edirdilər. Aha, yaşı deyidilər. Gəl, İlkan, yaz görürüm. Gözəl rəqs edirdilər. Aha, gözəl rəqs edirdilər. Yes, yes.
Asırda çözen rəqs edirdilər sözündə. Yaz edir. Deyilər. Aha. Sılışmadı. Zərər yoxdur. Yaxşı. Orada məhsəl saatləri göstərə bilərsən. Gözəl rəqs edirdilər sözündə. Gözəldə övdə əm. Rəqs edirdilər əvdə. Rəqs əvdə. Edirdilər əvdə. Düz dedi. Bəli, keçəyiləş. Yaxşı, uşaqlar, mikrofon işləri belə, belə. Var, çox var. Məsələn, biraz yazmışdınız, qaraca qız qara yalan deyildi, amma alta xanım? Hayır, Allah ne kadar bu kadar tasit olun ve icazı verir kanende iki şey. Yolur kanende. Thank you.
yapalım işlerimizi. Yetkinlaştıralım işlerimizi. Ama ona bakmayarak nece üreyten biz el açıp vicdanlı bir uşak
için metinde kırmızı fidesle verilmiş sözler hangisidir? Yer ve yerden ve çözüldü. Metinde kırmızı renkli sözler var. Çözüldüğü ise bakımlar olan. Demek yer ve yerden sözün nerede yazıp treyna yazıp resimde nerede olmalıdır? Defsine yazıp resimde nerede olmalıdır? Birleşiyor mu? Aha, sonra yer ve yerden ve gözücük aslında bu sözler birleşiş yazılmalıydı. Yani yer ve yerden gözücük birbirine sözünün arasında nefis olmalıydı. Bir tane aklınızı burada ise birbirine sözü yazıp birbirine sözü birleşik yazıp o birleşik yazılmalıydı. Düz danıştırdılar, razılaşmışsınlar danıştıklarıyla. Hoşunuza geldi onun danıştıkları. Yani alkışlayan gruplarla. Şimdi geldi. Neçinci grup verirsiniz? Üçüncü grup var. Tertan ama. Aha. Benim grupları da adını yazdım. Benim puanım düzgün artılıkla düzelmesi verilir. Bir giriş esas obrazlar hakkında mermar. Aha, giriş esas. Bakın orada var. Aha. Dikkatle kuramazsak. Giriş esas obrazlar hakkında mermar. Aha. İki esas ismi. Üç alça kanun da kayıtlı sonlaşması. Dört. Sevgili ağam evinde konaklı. 5. Sevgili ağa ile Pertahan kavramı devam edildi. 5. 5. 6 sonlu. 6 sonlu. 2. 6 sonlu ise bu iki. Metindeki mezarisi mənalı sözleri takmaktır. Metindeki mezarisi mənalı sözleri bunlar idi. Möhkəmi soyuclanmış ki, kızın metinle yanırdı. Bayağı dediğim var. Açıklaması verin. Üç, bərk qəzəblərimiz, dörd, bir, üç, üç. Qəzəbin də bərk ola bilər. Xeyr, deməli, burada nə mənalı işlər bu? Məzalatı mənalı işlər. Sonraki tapılarımız isə bu sözlərdən bir nəcəsini xidmətə işlətməcəkdir. Bir, günər xəstələnmişdir. Möhkəm danışçı orada yerdə oxuyanlar dinləyir. Günər xəstələnmişdir, ona möhkəm soyuq olmuşdur. İki, Abbasın həyaləti qalxdı. Qalxmışdır, o qızdırma içində eylənirdi. Üç, atası sağlığa bərk gecəbləndi. Çünki o bacını istəyirdi. Dörd, qızdırma bacısını küsürmüşdü. O nə qədər yalvarıb bir tökün üzr istədirsə, bacısı qarışmadı. Düz danışdı, xoşunda gəldi. Bəhədiyin qrupasını danışmaq üçün qrupanın təqdiməsi xoşunda gəldi. Sonra mələk danış görüm. Bizim qrupun birinci tapşırığı ağzasları düzgün yerinə qoymaq idi. Birinci hissə, yəni bu vaxt Pərcahan xanım gəlib çıxdı. Qızı ilə qarasının bir yerdə rəqs etdiyini görüb. Siz kitabda baxın, sən düzgün qoyma yerdə. Qıpqırmızı oldu. Bu hissə, mətindəki ikinci hissənin üçüncü ablasına əvvəlindən boya bilərik. Düz deyil, bilərik ora. Sonra Hüseyinqulu ananın ailəsi böyük deyildi. Bir arvadı, bir də avcı adında sevimli bir qızı var idi. Bu hissəni isə mətindəki birinci hissənin ikinci ablasına özünə yerləşdirə bilərik. Aha, önünə yerləşdirə bilərik. Bəli, bəli, yerləşdirə bilərik. Axırıncı hissəni isə, yəni Hüseyinqulu ağanın Qaraca qızın gözəl küləksilərindən xəbəri vardır. Ona görə də hər dəfə evdə qonaqlıq olanda Qaraca qızı çağırdırır, qonaqların qarşısında rəqs etdirirdi. Bu hissə isə mətindəki ikinci hissənin birinci ablasına aiddir. Boya bilərik mi birinci ablasına? Bəli. Bəli. Aha, bir gün evi sənə qulağını izlə, qonaqlıq edib. Hekayə xəritəsi, məkan, Hüseyinqulu ağanın... Səyirəsiz hekayə xəritəsi, göstər uşaqlara. Aha. Baxın, hekayə xəritəsinə qaldır, yuxarı baxsınlar, hə. İndi baxa-baxa danış ora. Məkan, Hüseyinqulu ağanın evi. Aha. Baş qahrama. Qaraca qız. Məzmur. Yetim bir qızın, yəni tutunun keçmə-keçli həyat yolunda bəhs edir. Onun həyatındakı çətinliklərdən necə keçdiyi, necə təhqiq olunduğundan bəhs edir. Mən bu obraz Pərcahan xanım, müsbət obraz Piri baba Abca xanım, Qaraca qız, ciddiyyətli obraz Hüseyinqulu ağa. Düz dedi, obrazları düz seçmişdir. Razılaşırsınız mələk bu qrupası ilə. Yəni birinci qrupdan işi ilə razılaşırsınız. Ne deyil, xoşunuza gəldi. Alqışlayan bu qruplarda. Çox sağ olun. Geçin, əyləşin.
Nəticəni çatdıq, nəticə. Deməli uşaqlar, biz bundan nə nəticəyə gəldik? Nəyinə məliyikdir? Biz tutu kimi dostları qəbul etməliyik. Yoxsa biz tutu kimi cəsur və sadiq. Xədicə, yəni oradan əsərin birində adı Xədicə kimi görsənir. Birində isə Qaraca qız kimi görsənir. Yəni Ağzı xanım, bağışlayın, Ağzı xanım kimi görsənir. Ağzı kimi, xanım kimi ağıllı, biri baba kimi qayğıkeş, Yasəmən kimi mehriban olmalı, Yusif, Pəricahan, Hüseyinqulu kimi insanlardan nə eləməliyik? Uzaq durmalıyıq. Çünki onlar necə insanlardır? Mənfi insanlardırlar, mənfi xarakterdirlər. Bəli. Belə, yaxşı uşaqlar. Əsərin axırını oxuduq, yadınıza salaq. Dedi ki, Qaraca qızı çağırdırdı Hüseyin qulağa ki, gəlin rəqs edin, gəlsin rəqs eləsin. Amma Qaraca qız nə idi? Xəstə idi. O sən nərcanlı, sonra Pərcahan xanım gəldi. Pərcahan xanım, o sən kinoda da yadınızdadır, o sən niyə baxmışdın? Canlandıra bilərik. Bəli. Səhnəni gəlin canlandıran, oynayalım, gülən necə oynayacaq onu. Yaxşı, onda elə bax, qrup uzundadır Qaraca qızdır. Belə. Bak birinci grupa, siz aranızda məsləhətləşin, Piri baba ilə qaracaqız sizin grupa, hazırlasın qurulub. İkinci grupa, nökərdən, Ağda xanımın hazırlı, arkadaşın, üçüncü grupa. Siz de buraya qaracaqız xanımın, və Hüseyin Bula baba ilə qaracaqız. Bir dəqiq, aranızda məsləhətləşin, öyrəşin, o yazıqlarım. Ona görə də həmişə dostluq eləyəndə necə insanlarla dostluq eləməliyik? Hə? Mehriban,
atalarla dostluq eləməli. Sonra kim bilir şim? Atalıqda dost ayıqdır, necə ölüm seyir? Yaxşı at qadarmış gözəl dost ara. Ondan yetişərdən ağ gündə bara. Hoş ədilli bir dost yaşlıdır. İnan hərdə hərdə durub danışanlara. Ay, sağ ol. İnan hərdə hərdə durub danışanlara. Yəni, onu demək istəyir ki, dost insana sözün düzün deməlidir. Pisdirsə pis, yaxşıdırsa yaxşı. Yəni, yalanla hərdə hərdə danışıb, hə, sən yaxşısan, sən yaxşısan deyib, yola vermək olmaz. Belə. Başqa, nə ay var? Belə yola hazır ol. Hazır ol. Çınar, gəlin görün. Bura baxın, siz indi burada şeye baxın, görsün deyib dost kimdir? Kadra baxın. Dost, pis gündə yanında olandır. Düzdürmü? İnsanın dostu həm xoş gündə olduğu kimi, pis gündə də yanımızda olmalı. Dost odur ki, dostunun eybini özündən başqa heç kimə deməsin. Yəni mənə sildirir. Bəli, eyb yox, eyb səhv hərəkətində. Dost iki bədəndə yaşayan bir qəlbdir. Dost başa baxa, düşmən əyağa. Gəlin, gəlin. Hə, gəlin yavaş yavaş. Dost dosta yaman gündə gələk. Sən bizim ana evində bunu göster göre.
Sen kulağa, sen kulağa istemem. Hanım, sizin andırın ki, benim kızım belə oynayabilsəydi, mən özüm dünyanın ən xoşbəxt adamı sayardım. Mən saymıram. Hanım, uşaqlar oxumaq, oynamaq, şənlənmək üçün yaranıblar. Mən demirəm ki, mənim kızım oynamaq bilməsin. Axı, Meyit Ağan nəvəsinə yaşamaz ki, bir qayəsində durub oturur. Çalışmak lazımdı ki, onlar da dardı. Böyle diyette zorlandı olsa özümüzde
yazardılar, yaxşı olan yaxşı da iştirak eləsinlər. Yaxşı olan əməkdaşlığına yazaq 4. Amma tapşırıqları necə yerlərinə yetirmişlər düzgün? 5. Aha. Təqdimatları necə? Fərzanın rolu necə oynadı? Başında gəldi. Yaxşı idi. Aha. Bağışlayın. Təqdimatı Zəhrə necə danışdı? Boşuna gəldi. Yaxşı idi. Düzgün cavablandırmışdılar. Rol necə idi? Yaxşı idi. Əla daha doğrusu. Nəticə yenə 5. Sonra Hüseyin Qulu ağa rolunu. Hüseyin Qulu ağa. 4-cü qrupa necə idi? Xoşuna gəldi onların əməkdaşlıqları. Yaxşı idi. Onlarda da əməkdaşlıq yaxşı idi. Amma bəzi onlarda da bir nəfər onlardan çıxdı. Sonra bəzi Ərəşbərov idi orada. Zəif idi, görürdüm ki, heç qaynayıb qarışmır. Eldar idi, ümumiyyətlə Eldar biraz səhhəti ilə bağlı bu gün narahat idi, dərslərdə bir biz evlərinə gedib gəlib, indi təzədən yenə icazə istədi, çıxdı çölə. Səhhəti ilə bağlı idi deyə bilmərəm, yoxsa nə idisə, görürdüm ki, zəif iştirak edirdi. Onlara da 4 yazaq. Sonra tapşırıqları ama necə yerinə yetirmişlər? Sevimli dərəm olaraq bunu çox qəşəng təqdimat hazırlamışdılar. Qəşəng idi, tapşırıqları düzgün yerinə yetirmişlər. Təqdimatları çox qəşəng idi. Rollu oyunları. O sunar belə göz edildi. Hüseyin qulağıya. O çox xoşumuz da gəldi. Bəli, o xoşuma gəldi. Ona da 5. Nəticəni də 5 çıxardım. Aferin uşaqlar. Bir daha bir özünüzü alqışlayın. Əsas odur ki, bu gündən sonraki işlərimiz də gözəl olsun, yaxşı olsun. Belə, ev tapşırıq uşaqlar. Yazın ev tapşırıqla. Gəlin bir dəqiqə qiymət verim sizə. Açın gündəliklərini. Ev tapşırıqlarını yazdınız uşaqlar. Ev tapşırıq. Hazırlayın.
valideynlər uzun köməkliyinlə sonra internetdən də araşdırıb tapa bilərsiniz. Süleyman Sarı Axundovun hərf və yazılı haqqında təqdimatı. Sonra istərdinizmi sizin də Qaraca kimi, qız kimi dostunuz olsun mövzusunda esse, təqdimat hazırlayın. Ya esse yazın, ya təqdimat hazırlayın. Gəlin, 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 gəlin. Oldu. Yavaş-yavaş duruşduralım, ştatlarımızın çoxu.